Dövlət Statistika Komitəsi tərəfindən bugün verilən məlumatda qeyd olunub ki, cari ilin iyul ayından əvvəlki aya nisbətən ayrı-ayrı qida məhsullarından daha çox bahalaşma, qoyun və toyuq ətinin, kalbasa məlumatlarının, yumurtanın, kərəv və zeytun yağlarının, limonun, albalının, gilasın, göyərtinin, pomidorun, xiyarın, göy lobyanın qiymətlərində müşahidə olunub. Mütəxəssislərin fikrincə, Dövlət Statistika Komitəsinin sözügedən açıqlaması ilə sonunda ətin qiymətində bahalaşmanın olacağından da xəbər verir. Yeniçağız açıqlamasında Liberal İqtisadçılar Mərkəzinin sədri Akif Nəsirli deyib ki, ətin qiymətinin bahalaşma tendensiyasını yaradan bir sıra səbəblər var. Tendensiyanın yaradan səbəblər var. Səbəblərin əsası o ki, Azərbaycan daxilində ət istehsalı azdır. Demək təklif tələb təklif üstələyir. Ona görə də zamanla ətin qiyməti bahalaşmaqda davam edəcək. Kütə gəl, indi bilirsiniz ki, yağışda hava şəraiti keçir, tez-tez yağış yağır, külək əsir. Bu ölkədə heyvandarlıqla məşğul olan fermerlərin yem yığımına, ot yığımına mənfi təsir göstərir. Məsələn, elə günlər olur ki, məsələn, biçin olur, biçindən sonra yağış yağır. Yağış yağdı, yağış, biçili otu yağış qurduqsa, artıq onun keyfiyyəti demək olar ki, 50-60% itir. Yəni, bu ot keyfiyyətini itirir və nəticədə fermerlərin xərcləri artır. Akif Nəsirliyə görə Azərbaycanda bir tərəfdən istehsal azdır, digər tərəfdən də xərclər artır. Ona görə də mən hesab edirəm ki, payız aylarına doğru ətin qiyməti bahalaşacaqdır. Hətta hazırda da bahalaşmanın hələ payıza qədər bahalaşmanın olacağı gözlənilərdir, ehtimal olunandır. Çünki meyvə tərəvəz məhsullarının istehsalında ciddi kəsirlər var. O da yəni hava şəraitindən əlaqədar olaraq baş verir. Və bu da ət tələbatı artırır. Yəni həm havalar sərin keçir, həm meyvə tərəvəz bahadır və bu ət tələbatını qarşılaya bilmir. Bununla bağlı yəni ət tələbat artır. Üstə gəl, indi artıq məhərrəm ayda çıxdı, artıq məhərrəm aya geridə qalıb. İndi 10-15 gündən sonra toylar başlayacaq. Bu da ət tələbatı bir qədər də artırır. Ona görə də ətin qiymətində bahalaşma gözlənilir. Payıza qədər də və son olaraq bir mütəxəssis kimi siz təxminən qiymətlərin neçə manat civarında olacağını düşünürsünüz? Hazırda məsələn mal əti 14 manat, 14 manat 50 qəpik civarında təklif olunur. Bilirsiniz, bu ilin sonuna kimi 2-3 manat bahalaşma ola bilər.